TikTok qəhrəmanı Ramzan Kadyrovun 3 oğlunun da iştirak etdiyi, Ukraynadakı döyüşlərdən olduğu iddia olunan görüntülər paylaşılıb. İşğalçı ordunun tərkibindəki Axmat alayının komandiri Zamit Çalayev ilə birlikdə görüntülənən Əhməd, Əli və Adəm Kadyrovlar az yaşlıdırlar. Rusiya Federasiyası özü də Birləşmiş Millətlər Təşkilatının uşaq haqları haqqında konvensiyasını ratifikasiya edib. Konvensiyada az yaşlıların hərbi münaqişələrə cəlb edilməsinin qadağan və hərbi cinayət olduğu bildirilib. Qeyd edək ki, Əhməd Kadyrovun 15, Əli Kadyrovun 16, Adəm Kadyrovun isə 17 yaşı var. Mehmet Daduk, şu tengayı. Rahmatıyla Allah var. Tengayı şu tiyazini kurtarıyor. Bu kadar. Sabah değilse de olacak. Ukrayinçin. Bu diyar, sihat oluyor. Samet Bilgül ya. Zakayı. Sünz hayi in yol. Tiyar burkayı. Nakhir.